Salam, əzəm vətənlər, dəyərli dostlar, xoş gördük sizə. Biz canlı yayında xahiş edirəm, hamıya xəbər verin, maşallah, maşallah, 108.077 kişilə yorumuza davam edirik. Son vaxtlar kütləvi axın başlayıb dostlar. Kanala hakimiyyət özünü nə qədər öldürsə də, sən nə qədər böyütən şəratsa da, nəhayət şükür Allahın böyüklüyünə ki, Azərbaycan xalqı həqiqətin harda olduğunu özü müəyyənləşdirdi. 108.076 kişilə dostlar. Yolumuza davam edirik. Yeni qoşulanlar, xoş gəlmisiniz. Və tez-tez təkrarlayıram, bunu mənə irad bir tutmayın qadan alım. Sizdən xahiş edirəm. Bunu deməliyəm, hər yeni qoşulan bizim ailəmiz bunu eşitməlidirlər. Bir gün gələcək, gələcək nəsilləriniz, övladlarınız, nəvələriniz sizinlə fəxr edəcəklər. Sizə rəhmət oxuyacaqlar ki, nə yaxşı vaxtında o ailə qoşulub bu dövləti xilas etdiniz və bizə belə gözəl bir cənnət dövlət yadigar qoyub getdiniz. İnanın mənə. Siz mənim deyənə qulaq asın. Nəticəni görəcəksiniz. Bugün dostlar, bazar günüdür. Yəqin ki, hamınız dincəlmisiniz. Nəzərə alaraq ki, o 4-cü, 5-ci günlər biz efirdə olmuruq. Ona görə də belə qərara gəldi ki, 6 bazar günlərini, şənbə bazarları biz vaxtı biraz artıraq. Lazım yəsə 3 saat eləyək, vaxt lazım yəsə 4 saat, 5 saat eləyək. Təkim mövzulara çatdıraq. Niyə? Çünki Azərbaycanda proseslər o qədər sürətlə gedir ki, onların hamısına vaxtı-vaxtında reaksiya vermək mümkün deyil. Bugün mən sizə 3 mövzu təqdim edəcəm. Birincisi, xanım İmamverdiyə bayla bağlı dostlar. Mən bugün sizə bir materiyal təqdim edəcəm. Görəcəksiniz ki, Azərbaycan hakimiyyəti, Azərbaycan hakimiyyəti yox, Əlinə qeybunun bandası mənə qarşı görə kampaniya təşkil ediblər. Bir neçə saatlar yazırlar, pozurlar. Orada Hikmət Babaoğlu kimin təyin olunan deputat Fazıl Mustafa. Çox təəssüf edirəm mən. Fazıl bəydən heç gözləməzdim belə şeyləri. Bu tərəfdən də İlham İsmail yenə də təndir istəyib iki tənə mən yapım. Girişiblər güya bizi iddiam edirlər vətənin xəyanətdəki. Sən demə Əlinə qeyb dövlət imiş. Və Əlinə Ağiyevin 200 min dollar rüşvət alınması ilə bağlı bizim yaydığımız məlumat da dövlətə qarşı çıxmaqdır və bəyəsizcasına İlham İsmail deyildi ki, mən xaricdə maliyyələşirəm, hətta Azərbaycanda mənim maliyyələşdirirəm, kazı nazirlər mənə bu günlə az yerlər danışır. Bunları mənə təqdim edəcəm. Amma mən dönəndə dedim, istəyirəm bu günlə təkrar edəyəm, yeni qoşulan ailə üzvlərimizə bilsinlər. Bu Əlinə Ağiyev mövzusu əsas vətənlər bizim efirə birdən-birə gəldi. Yəni, mən bunu əvvəldən planlaşdırmamışam, mən bunu etiraf edirəm. Necə oldu birdən-birə gəldi? Mən xatirə qızımızın, xatirə Cəbrailovanın səsini əzizən vətənlər hamınız, özü də 2019-cu ildə ki, o Moskvadakı məşhur tədbirlərdə onun fəallığını görmüşsünüz, təşkilatçılığını görmüşsünüz. Xatirə qızımızın anasının dəlixanaya salınmasını mən işləmişdim. Məndən gizlədirmişlər. Təsadüfən bu məlumə çatdı mənə. Mən təbii ki, Xatirə xanıma bir ata kimi, bir əmmi kimi iradımı bildirdim, etirazımı bildirdim ki, belə olmaz. O da səbəblərini izah elədi ki, nəyə görə bugünə qədər istəməyiblər ki, bu məsələ ictimailəşsin. Amma mən ondan sonra başladım araşdırmağa ki, kimdir bunu eləyən? Aydın oldu ki, Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri Əlinə Ağiyev şəxsən göstəriş verib bizim Xatirə xanımın anasının, xanım bacının O məşhur çıxışçı var, Mehriban Əliyevasan, mafiya başçısan, nə sən belə gözündə qara açıq yadır cərədə, mən hər dəfə təkrar verirəm. O verilişdən qəzəblənib Mehriban Əliyeva, birinci vice-prezident, göstəriş verib. Cəzalandırın, mənim haqqımda belə demək olmaz. Mən buradan Mehriban Əliyevaya bugün istəyirəm, müraciət edəyəm. Ən azı onun rəsmi statusu var deyə birinci bir prezidentdir. Yəni, əri olsa o, bunun vəzifələrini icra edəcək. Allah tezləşdirsin. İnşallah bu ölümü də ki, xalqın canı qutarsın. Deməli, dostlar, Mehriban Əliyeva bilmir ki, o xanım nəyə görə onun adını çəkir, niyə ilə qəzəflidir. Yəni, deyirəm, nəzər alaraq ki, Mehriban Əliyevanın rəsmi statusu var. Birinci vice-prezident kimi mən özümə borc bilirəm ki, bugün ona dövlətin rəsmi nümayəndəsi kimi hörmətlə müraciət edəyəm, dostlar.
Siz mənim onların münasibətimi bilirsiniz, onların mənim münasibətimi bilirsiniz. Onlar mənim balalarımı sözü atıblar, evsizsiz qovublar. Mən heç o bağışlamaram belə şeyləri. Çünkü bu olan nakişi hərəkətləridir. O kişiyə yaraşan mübarizə sürüləyə bunu İlham Əliyev, nə bilim, Nərmanı bir hakimiyyətin başçısı vardı o vaxt. Abdin Fərzəliyev kimi gədənin biri, indi Abşeranda oturubdu. Onun orada bir hüquqşünası var idi. Səlalıqudun həm nə idi. Onların həmisi o danışacaq. Allah bizə imkan verir, inşallah mütləq üzə gələcək onlarla. Onlar Naxçıvanı da hamısı, çıxıq asası deyirlər. Bu arada mən yeri yanında danışacağım evlə bağlı. Çünki tez-tez suallar verirsiniz ki, nə yerdədir, hansı proses, hansı mərhələdədir. Bu günləri mənim evin vaxtı deyil, dostlar. Ona görə də mən hörmətli Mehriban Əliyevaya buradan bir müraciət eləmək istəyirəm. Hörmətli Mehriban xanım. Vaxtı ilə mən Azərfirdim kanalında Şah Abbasla bağlı məşhur bir məsəl çəkmişdim. Yəqin ki, siz onu görsəz də, mən bilirəm ki, izləyirsiniz. Yadınızdan çıxıb. Bir də xatırlatmaqda fayda görürəm deyə təkrarlayacağam. Bir gün baş qazi Şah Abbasa deyir ki, Şah sağ olsun, sabah divan qurulacaq, siz də ora dəvət edirik. Çox ciddi işlərimiz var, nə bilim, filan kəs rüşvət alıb, filan quldurub, madam quldurub, əlibnini və bir dənə də bir dilənsini biz yargılayacaq, onu da ölüm cəzası gözləyir. Şah Abbas soruşur ki, qazi başa düşmədim, o rüşvət alanı, nə bilim, quldurub, başa düşdüm, o dilənsini niyə bəs siz mühakimə edirsiniz, deyir, şans olsun, o dilənsi bazarda sizi söyüb, şahı söyüb. Necə ki, xanım İmamverdiyeva itiklərdə, canlı efirlərdə Mehriban Əliyevanın haqqında kəskin ifadələr işlədib. Çox hörmətli Mehriban xanım, mən çox istərdim ki, siz Şah Abbasın təcrübəsindən istifadə edəsiniz, əgər doğrudan da özünüzü dövlət xadimi hesab edirsinizsə. Şah Abbas orada belə bir qərar verdi ki, qazi, Şah Abbas nə vaxtdan bu dilənçilərlə iş birliyində olubdu ki, əlaqədə olubdu ki, onlar da mənə söysünlər. Get, məni söydürən məmuru tap və onu cəzalandır. Qazı belə deyir. Mən indi Mehriban xanımın diqqətindən bəzi məlumatlara çatdıracağam. Niyə? Bunu özü o borc edirəm, dostlar. Çünki, bilirsiniz, dünən, əsrağa gün, Mehriban Əliyevanın mülkiyyətində olan, ona məxsus olan, bravo, deməli, adlı böyük market var. Ora iki cavan hücum elədi, əlində avtomat, bir adam öldürdülər, bir nəfəri yaraladılar, müəyyən məbləğ götürüb çıxdılar. Buradan da bir hüquşunas kimi mən bir proqnoz verirəm, xəbərdarlıq edirəm. Bundan sonra bütün cinayətlər həmin o bravoya qarşı olacaq, borduracaq. Niyə? Çünki Mehriban Əliyeva monopoliya yaradı, bütün ticarət şəbəkələrinin xırda dükanları hamısını məhv elədilər. Bakı şəhərində o məhəllə arası dükanlar vardı, insanların evini yıxdılar. Halbuki dünyanın ən mədəni dövlətləri var, bu dəqiqə Londonda gedin, istənilən məhəllədə məhəllə dükanı var, məhəllə dükanı. Vacib deyil ki, insanlar 5-6 kilometr yol gəsin, gəsin marketlərə, ehtiyac yoxdur ona. Sən bunu deyə bilməzsən ki, eləmə, amma Azərbaycanda bunu elədilər. Bütün ticarəti aldı hələ, Mehriban Əliyeva. Milyardda bravodadır, ona görə də az qılınca çapar, çalar belə bir ifadə ki var. Azərbaycanda indi bu məsələ belə olacaq ki, az bravoya çapar, dostlar. Bəli, bəli, az bravoya üzüm eləyər. Çünki əşi yurda başqa yerdə yoxdur. Bunu da nəzərə alın. Bundan sonra bravoya qarşı belə şeylə çox olacaqdır. Çünki milləti acıdan öldürürlər. Amma burada başqa bir məmma var. Eynən Gəncədəki kimi. Eynən Tərtərdədəki kimi, dostlar. Üzr istəyirəm. Deməli, Tərtərdə və Gəncədə nə baş verdi bilirsiniz. Güya bunlar cinayətkarlar tuturlar, cinayətkar tutmaq adi nədir, öldürürlər. Öldürürlər və şəkilini çəkib cəmgayırlar. Dünyanın heç bir ölkəsində dövlət belə qələt eləmir. Bu nə deməkdir? İlham Əliyev hakimiyyət rejimi, dostlar, terrorçu rejimdir və bu səni qorxutmaq istəyir ki, bax, axır belən soracaqdır. Gəncədə Elmarı vurdular, Elmarı vuran Yunus Səfərovu vəhşicəsində ölümcü döydülər, şəkilini çəkib yaydılar. Güya o proseslərdə iştirak edən adamları tutmaq bəhanəsi ilə Şəmkirdə getdilər, cavan uşağı güllələyib öldürdülər
Sovahay olan bir adamın sağ eline taban sana verip şekerini seçip yaydılar. Yani dedim dünyada hiçbir devlet böyle galet elemir. Bu olmaz ama bu devlet değil ki, bu terror teşkilatıdır. Terrorcu devletti, daha doğrusu hakimiyetti. Ona göre terror metotlarıyla idare edilir, halka xof yazmak istedir. Ona göre de ben vatandaşlarımızı buradan uyarıram. Millet, Bravo'nu mütlak ve mütlak baykot edin. Ve buradan ben seslenirim size. Sen bir millet olarak mövqeyini göstermelisin. Bravo, marketler şebekesine gitmeyin. Alışveriş eləmeyin, oradan uzaq durun. Çünkü günlerin bir gün yerində elə hüzum olar, bu dəfə gülleyə sən tuşlarsan. Ve sen bir millet olarak, senin haqqını yiyen, senin malı mülkün dağıdan bir adamın gedib marketindən bazarlıq eləməklə zalıma yardım etmiş olursan. Gəlin bu baykota qoşulaq. Mən sizdən çox xahiş edirəm. Hal-hazırda bizi 3851 adam YouTube'da izləyir. Hərəniz bir qohumunuza desəz, bir qohumunuza. Bu edir 7000 adam, 8000 adam, düzdür mü? Onlar hərəsi bir adamı desə, belə həndən silsiləyinə Bravo marketlər şəbəkəsi baykot edilməlidir. Niyə? Çünki oradan gələn gəlirlə bu rejim Mehriban Aliyeva Azərbaycan xalqına qarşı qanunsuz hərəkətlərini daha da gücləndirir və artırır. Bu bir haşə kimi. Çıxdım ama indi qadıram yenidən Mehriban Aliyevaya müraciətimə. Hörmətli Mehriban xanım. Yine deyirəm, eğer siz özünüzü güç tapıb, şahbaz kimi hərəkət edə bilsəniz, sizin məsləhətim odur ki, xanım bazını mütləq ya gətirdin yanınıza, ya da özünüz gedin o dəlxanaya, görüşün, soruşun ki, ay xanım bazı, sənin nə dərdin var, sənin nə sarın var, nə problemin var ki, mənim haqqımda belə bir söz demirsən, sənin izinizdən hansı məmurdur? O məmur qazandırın. Yoxsa xanım bazını dəlxana salmaqdan hiç ve ben məhz buna göre Mətəlanın bazıya göre çünkü ben şahsen Xatıra xanımı öz kızım kimi istəyirəm, ona böyük hürmətim var. Azərbaycan xalqının çok işli bir gələcəyi olan, çok işli, nurlu bir qabiliyyəti gəncidir, gənc alimidir. Moskvada yaşayır, orada da işləyir, fəaliyyət göstərir kimyə üzrə ve bilirsiniz ki, dev ölkəsi olduğumuza göre Azərbaycanda məhz elə mütəxəssislərə böyük ehtiyac var. Ama bu rejim o tip mütəxəssisləri, sabahlı insanları vətəndən didərgin salır. Xatıra xanımdan bugün əsas vətənlər, sizlərə bir mesaj var. Salam olsun. Azərbaycan xalqının birliyi simvoluna çevrilmiş Azər Freedom TV ailəsinə. Son günlər mənə anamla bağlı mesajlar yazanlara, zəng edənlərə verdikləri əvəzsiz mənəvi dəstəyə görə öz minnətdarlığımı bildirirəm. Nəyəsə ehtiyacınız var mı? Soranlara bir cavabım var. Ehtiyacımız olan cəmi iki şeydir. Azadlıq və ədalət. Bunları isə yalnız birləşərək əldə edə bilərik. Məni azdan çoxdan tanıyırsınız. Mən siyasətçi deyiləm. Sadəcə olaraq, öz yaşadıklarımdan, gördüklerimden, okuduklarımdan neticeler çıxarıb, arada bir fikirlerimi sizlerle paylaşıram. Yaşım çok olmasa da, en azından hem yaşadıklarıma, menden küçüklere deyəcəklərim, anlatacaklarım yeterince olar. Bugün ise sizi Bakı şehri 166 sayılı orta məktəbin 7-ci sinif şagirdi, 13 yaşlı Cəbrailova xatirə ilə tanış eləmək istəyirəm. İlk dəfə bizə fizika dərsi keçirilirdi. İsmail müəllim adlı zəhimli birisi ilk gündən biz şagirdlərə sərt və anlaşılmaz olan şərt irəli sürdü. Daha doğrusu, öz iş prinsipini belə izah etdi. Birinci rübdə mən heç kimə 5 qiyməti qoymuram. Sizden de hiç kime koymayacağım. Sinifimizde 6-7 əlaçı vardı. 7-ci sinifler arasında savadına göre en güçlü sinif bizimkiydi. Bütün əlaçılar şaşkınlık içinde birbirine baktılar. Sanki kanatları kırılmış kuşa döndüler. Mense
Elə həmin an onun prinsipinin əleyhinə öz prinsipimi yürüdəcəyimi qarşıma məqsəd qoydum. Birinci rüb başa çatmaq üzrədir. Rüb ərzində həmin bu İsmail müəllimdən 3 dəfə 5 qiymət almağı bacarmışam. Başqa da bir qiymətim yox. Normalda rüblikdə də avtomatik olaraq 5-mi almalıydım. İsmail müəllim bir-bir şagirdlərin adını çəkərək qiymətlərini qoymağa başladı. Qiyməti ilə razı olmayanlara 30 suala düzgün cavab vermək şərti qarşılığında qiymətini qaldırmaq şansı tanıyırdı. Bir neçə əlaçıya 4 qoydu. Lakin heç biri cürət edib lövhə önünə keçib də mən 30 suala cavab verməyə hazıram demədi. Sıra mənə çatdı. Sinfin ən bilikli sayılan şagirdinə. İsmail müəllim mənə də 4 qoyacağını dedi. Yerimdən qalxıb mən 30 suala cavab vermək istəyirəm dedim. Həmin an sinif yoldaşlarım mənə bəlkə də dəli kimi baxırdı. Bütün yuxarı siniflərin qorxduğu bir müəllimlə prinsipə getmək. Özüm üçünsə mən dəli yox. Öz haqqını tələb etməyi bacaran və haqq etdiyini əldə etmək üçün savaşa hazır olan birisiydim. Bu döyüşə yaxşı hazırlaşmışdım. İlk 3 suala güllə kimi cavab verdiyimi görən müəllim, yekun qərar üçün məndən bir məsələni həll etməyimi tələb etdi. Aha, şərtlər dəyişir. Məhz bu məsələnin həlli mənim qiymətlə bağlı taleyimi həll edəcəkdi. Oysa ki, həmin məsələnin həlli, daha doğrusu həllinin nəticəsi tək fizikadan rüblik qiymətimlə bağlı olan taleyimi yox. Ümumi taleyimi dəyişdi. Məsələni doğru həll etdim. Lakin, sürət, zaman və yolla bağlı olan məsələnin cavabında yolun ölçü vahidi kimi santimetri yox, metri göstərməyimi müəllim düzgün saymadı. Dəqiq elmləri yaxşı bilənlər təsdiqləyərlər ki, fizikada bu tip məsələlərin cavabı metrlə verilir. Metrin santimetrə, desimetrə və digər ölçü vahidlərinə konvertasiya olunması praktikası yoxdur. Əgər şərtdə tələb olunmursa, mən niyə görə metri santimetrə keçirməliyəm? Deyə soruşdum. Otur, 4 alırsan. 28 şagirdin qarşısında özünü müəllim adlandıran kəsin sözdə ifadə olunmayacaq həyasızlığını. Gözlərində sanki onun prinsipinə qarşı çıxmağa cürət etdiyim üçün nifrəti gördüm. Mənim üçün həmin an aydın səmada çaxan bir şimşəyə döndü. 13 yaşıma qədər əsasən qadınların həyasız olmağını bilirdim. Amma kişinin həyasızlığını ilk dəfə onda gördüm. Bir kişinin həyasızlığı çox əcaib, çox iyrənc bir mənzərədir. Qiymətimi kəsməyi azmış kimi, hələ bir sinif yoldaşlarımın qarşısında üstümə qışqırmaqla məni susturmağa çalışması. Sinfin lideri kimi mən bunu özümə təhqir saydım. Nifrətimiz artıq qarşılıqlı idi. Onunki haqsız, mənimki haqlı. Fizikadan sonra ədəbiyyat dərsimiz oldu. Dərsi sinif rəhbərimiz aparırdı. O, hamının bikef olduğunu görüb səbəbini sordu. İsmail müəllimin sayəsində artıq keçmiş əlaçılar dillənməyə başladılar. İsmail müəllim hamımıza 4 qoydu. Hətta xatiriyə də. İsmail müəllimdir də, fikir verməyin. Sinif rəhbərinin bu laqeyd reaksiyası məni daha da qəzəbləndirdi. Öz əlaçılarını, o cümlə
Ben özür istedim, deyilsin mikrofon söndü. Ben buradan müəllimlere müracaat edirəm, hörmətli müəllimler. Tabii ki, öz növrəmət edənler. Diqqətlə baxın. Çalışın ki, şagirdlərinizin xatirəsində insan kimi qalasınız. Neden həmin vaxt tək əlaçı yox, həm də sinifqum olan bir şagirdini müdafiə etmək istəməyən? Ən azından şagirdlərin narazılığına səbəb olan bir işin araşdırılmasına çalışmayan sinif rəhbəri mənim nəyimə gərəkdir? Öz vəzifələrini doğru düzgün icra edə bilməyən bir müəllim mənə nə öyrədə bilər? Evə gəldim. Rəngimdən, ruhumdan anam nəsə olduğunu başa düşdü. Mən bir də fizika dərsinə getməyəcəm dedim. Həmin axşam anam sinif rəhbəri ilə danışdı. O yenə də bir kollega kimi İsmail müəllimin tərəfini tutmağa çalışdı. Anama isə məni sakitləşdirib yola gətirməyi məsləhət gördü. Mən isə dil ədəbiyyat dərsinə də getməyəcəm. Anam səbirlə, özün bilərsən dedi. Bir neçə gün məktəbə bu iki müəllimin dərsinə girmədən getdim. Anam mənim sakitləşmədiyimi görüb qarşıma şərt qoydu. Belə ağıllısansa, bundan sonra Rus sektorunda oxuyacaqsan. Görüm o dediyin kimi haqq elədiyin beşi ala biləcəksən. İncə, çəlimsiz bir qızın nədənsə hamı üstünə gedirdi. Mən çox xahiş edirəm Azərbaycan müəllimləri. Diqqətli olun ki, insanlar niyə sizdən qaçırlar, niyə rus dilli məktəblərə gedirlər? Çünki sizin aranızda mədəniyyətsiz, tərbiyəsizlər çoxdur. Rus sektorunda isə belə şeylər olmur deyəsən, ona görə cəlb edicidir. İllət, ayılın. Bu bir düşünmüş siyasətdir Azərbaycan məktəblərində belə öz başlanı, belə tərbiyəsizlik mühitinin yaradılması qəstlə aparılan siyasətdir, heydərizm siyasəti. Sanki güclərini mənim üzərimdə sınamağa çalışırdılar. Sərt səslənsə də, anamın bu fikri məni zərrə qədər də olsun təşvişə salmadı. Anam məndən əmin olmasaydı, belə bir işə qol qoymazdı. Anam üstümə getsə də, amma haqlı olduğumu sübut etməyim üçün mənə şans tanımışdı. Sərt, amma ədalətli qərar. Cəmi bir gün ərzində mənim üçün Moskva nəşriyyatının ən yeni dərsliklərini çox baha qiymətə tapıb aldı və məni həmin məktəbin Rus sektorunda paralel sinifə keçirdi. Gecəm gündüzüm oxumaqda keçirdi. Ətrafımda baş verənləri nə görürdüm, nə də eşitirdim. Sən demə, bütün məktəb məndən danışırmış. Müəllimli, şagirdli hadisələri maraqla izləyirlərmiş. İkinci rübün əvvəlində Azərbaycan sektorundan Rus sektoruna keçən şagird rübü əlaçı bitirir və hətta yeni sinifin əlaçılarını da geridə qoyur. Yəni, özünün doğru olduğunu qısa bir zamanda sübut etməyi bacarır. Yeri gəlmişkən, az yaşlı uşaqları olan valideynləri bir pedagog kimi xəbərdar etmək istəyirəm. Uşaq psixologiyasında 7-ci sinif ən böhranlı, ən təhlükəli məqam sayılır. Məhz həmin yaşda baş verənlər uşaqların gələcək taleyinin əsasını qoyur. Belə ki, 6 yaşa qədər uşaqlarda xarakter tam formalaşır və bu yaşdan sonra xarakteri dəyişmək qeyri-mümkündür. 13 yaşda isə həmin xarakter özünü biruzə verməyə başlayır. Yeniyetmə ətrafdakılara özünü göstərməyə, fikirlərinin, davranışının doğru olduğunu sübut etməyə çalışır. Nəticədə, valideynlərlə, müəllimlərlə, həmyaşıdları ilə konfliktlər yaşayır. Yeniyetmə psixikası çox, həm də çox həssas olduğundan hər belə konflikt şuurda dərin izlər buraxır. Təəssüf ki, Azərbaycanda pedagoglar dərs dedikləri fənləri yaxşı bilsələr də,
Yeniyetmə psixologiyasından anlayışları belə olmur. Yeniyetmə, valideyn hər zaman haqlıdır şuarının təsdiqini məktəbdə müəllimlərdə tapır. Müəllim həmişə haqlıdır. Niyə? Çünki o yaşca böyüdür. Yenilməz məntiq. Mənim anamsa hər zamanki kimi fərqli davrandı. Hər iki tərəfə özlərinin kim olduğunu təsdiq etmək üçün şans verdi. Mən çoxları üçün ağır görünən sınaqdan başı uca çıxdım. Və bütün məktəbə sübut etdim ki, qarşında kimin olmasına maslı olmayaraq öz haqqın uğrunda savaşmağa dəyər. Bugün quduz it sürüsünün dəli adı qoymağa çalışdığı anamın sayəsində həmin vaxt ədalət axtarışında olan bir qızcığaz üçün ədalət günəşi parladı. Eşitdiyimə görə bu hadisədən sonra İsmail müəllim digər siniflərdə dərs deyərkən ağzından belə bir söz qaçırmışdı. Mən uşaqları düzgün qiymətləndirməyə çalışıram. Amma bir qızın qiymətini nahaqdan kəsmişəm. Onun bu sözünü bütün məktəb danışırdı. Məncə İsmail müəllim kollegaları arasında əvvəlki hörmətini itirdiyini anlamışdı. Və mənəvi əzab çəkməklə cəzasını alırdı. Xüsusilə də Rus sektorunun müəllimlərinin «Как вы могли обидеть такую девочку» kimi tənəsinə tuş gəlmişdi. Keçmiş sinif rəhbərim isə bir daha «Ən çox əlaçılı sinif mənimkidir» deyə qürrələnə bilməmişdir. Çünki sinifdə bir nəfər də olsun əlaçı qalmamışdı. Gəldiyim nəticə. Valideynlər, sizin övladlarınızın haqqını evinizdən kənarda heç kim qoruyası deyil. Xüsusilə də Azərbaycan kimi işğal altında olan bir ölkədə. Uşaqlarınıza diqqətli davranın. Problemlərindən vaxtında xəbərdar olun. Qoy sizin dəstəyinizi hər zaman hiss etsinlər və bir də onlara susmamağı, haqları uğrunda savaşmağı öyrədin. Öyrədin ki, siz bu dünyadan köçəndə də ayaqda dura bilsinlər. İki böyüğün səhvi nə qədər perspektivli uşağın taleyini dəyişdi. Mənimki bəlkə də pozitivə doğru olsa da, digər əlaçılar barədə bunu demək çətindir. İndi isə Rus sektorunda yaşadığım və həyatımda iz buraxan daha bir maraqlı məqamı sizlərə çatdırmaq istəyirəm. Hər bir Azərbaycanlı üçün faydalı olacağını düşünürəm. Elə həmin il, 7-ci sinifdə bizə Azərbaycan tarixi dərsini Olga Nikolayevna adlı orta yaşlı bir Bakılı Rus xanımı deyirdi. İlk dəfə mənim dərsi danışmaq tərzimi görəndən sonra sinifdəki digər şagirdlərə qarşı çox sərtləşmişdi. Məndən başqa bir xeyli müddət demək olar ki, heç bir şagirdi dinləmək istəmirdi. Səbəbini illər sonra anlamağa başladım. Və bugün də yadıma düşdüyücə, bu olayla bağlı çox qarışıq hisslər keçirirəm. 7-ci sinif tarix kitablarında orta əsrlərdə Azərbaycan ərazisində mövcud olmuş xanlıqlardan yazılırdı. Bilmirəm nədənsə, mən bu xanlıqlarla bağlı dərsi danışmağa başlayanda rus dilində ilk cümləm bu olurdu. Xanlıqlar bir-birlərinə qarşı sonsuz savaşda olduqlarına görə xarici düşmən qarşısında zəif düşmüş olurdular. Və bu da son nəticədə xanlıqların qonşular tərəfindən işğalına gətirib çıxarırdı. Xanlıqlar bir-birlərinə qarşı sonsuz savaşda olduqlarına görə xarici düşmən qarşısında zəif düşmüş olurdular. Və bu da son nəticədə xanlıqların qonşular tərəfindən işğalına gətirib çıxarırdı. Rusça dediyim bu cümləni müəllim çox bəyənirdi və hər dəfəsində bu cümləni xüsusi vurğulamağımı istəyirdi. Bütün sinifdən də
bu cümləni əzbər tələb edirdi. Bu cümləni deməyi bacarmayana ümumiyyətlə qulaq asmırdı. Sinfimizdə müxtəlif etnik qrupların təmsilçiləri var idi. Rus, Tatar, Ləzgi, Avar. Amma deyəsən bir türk qanı daşıyan uşağın bu fikir deməsi ona başqa cür ləzzət eləyirdi. Halbuki o zaman söylədiyim sözlərin tam mənasını özüm illər sonra dərk etdim. Bəlkə də məhz buna görə bizi bu cümləni əzbərləməyə məcbur edirdi. İllər keçsə də unutmayaq deyə. Hər dəfə yadımıza düşəndə bizi düşündürsün deyə. Sanki mənə çatdırmaq istəyirdi ki, sənin bugün öz komfortlu məkanından, yəni Azərbaycan sektoru hər halda bir türk uşağı üçün Rus sektorundan daha rahat sayılırdı. Narahat məkana düşməyinin səbəbi siz türklərin bir olmağı bacarmamağınızdadır. Bəli, bunu Azərbaycanlı uşaqların beyninə bir Rus pedagogu çətinliklə də olsa yeridirdi. Bəli, əgər həmin dərsdə bütün əhvalçılar mənimlə birgə öz haqları üçün savaşsaydılar, nəticə başqa olardı. Həmin Rus qadınının Azərbaycana olan sevgisinin qarşısında bugün baş əyirəm. Kaş ki, bizim də müəllimlər vətənimizin ən böyük problemini görüb onu şagirdlərinə çatdırmağı bacarardılar. Kaş ki. Onda milli kimliyimizin itirilməsi adlı bir dərdimiz olmazdı. Birlik. Bütün qələbələrə yol açan yeganə faktor birlikdir. Ümid edirəm, çatdırmaq istədiklərimi deyə bildim. Bilirsiniz, bizə Azərbaycan sektorunda oxuyanda öz fikrimizi azad formada çatdırmağı öyrədməyiblər. Əksinə, şablondan kənara çıxmağa cəhd edəndə bizi susturublar və yaxud şablona qaytarıblar. Mənə səlis danışmağı məhz Rus sektorunun Rus, Yahudi əsilli müəllimləri öyrətdilər. Ona görə də Rusça daha gözəl danışıram. Amma öyrəndiklərimi öz ana dilimə tətbiq edərək bu dildə də səviyyəli danışmağa ən azından çalışıram. Həyatın ironiyası. Azərbaycanda olanda Rusça danışmağı, Rusiyada yaşayarkən isə Azərbaycanca danışmağı öyrənirəm. Sonda uzun uzadı söylədiklərimdən, anamın mənə öyrətdiklərindən nəticələri qısa olaraq bir daha çatdırım. Haqqımız uğrunda savaşmaqdan qorxmayaq. Düşmənimizi və hədəfimizi dəqiq təyin etməyi öyrənək. Ona qarşı savaşmaq, məqsədə çatmaq üçünsə ən vacib resurs olan birliyi əldə edək. O zaman qələbə bizimdir. Qələbələrə doğru cəsarətlə irəli. Mən bu dəyərli çıxışına görə xatirə qızımıza Azərbaycan Fidi Maliyyəsi adından təşəkkür edirəm, minnətdaram. Çox vacib mesajlar verdi cəmiyyətə. Bu xanımın, xatirə xanımın anasını əslən vətənlər əlinə qeyb dəlxanaya saldırıb. Mən Rəsulun bəyə salamlayıram, o qoşulur bir fərə, sonra Rəsulun bəyə söz verək, sonra davam edəcəyim materiallarımızı. Rəsulun bəyə xoş gördük. Salam, Qurban bəy. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Və bütün Azərfridim ailəsini salamlayıram. Özəlliklə, Xatirə xanımı salamlayıram. İcazənizə də buradan da başlayayım. Xatirə xanım mesaj vermədi. Xatirə xanım möhtəşəm bir dərs keçdi. Və bu dərsdə bir neçə, belə deyək də, fən var. Bunun birincisi vətəndaş mövqeyidir.
Aydındı. Ot kök üstünde biter. Burada sual yoktu. Hatirə xanım bir filologiya dersi keçdi. Azərbaycan ədəbi dilində necə danışmaq lazımdır? Mən səhv eləmirəmsə, Xatirə xanım əslən Bakıdandır, Bakılıdır. Və görün orada bir sözdə bir ləhcə tuta bildinizmi? Daim bizim aramıza Bakılı, əyalətli, nifaqı salanlara mən də bir mesaj vermək istəyirəm. Mənim tanıdığım çox yaxın olan, mənə doğma qədər yaxın olan Bakılılar var ki, onların nitqində bir ləhcə tuta bilməzsiniz. Bizim təhsilimizi, öz ana dilimizdə təhsilimizi gözdən salan amillərdən biri də dilimizin məqsədli şəkildə bayağılaşdırılmasıdır. Bunu telekanallar eləyir, bunu siyasətçi, ekspert, müxalifət partiyası rəhbəri adınla efirə çıxarılanlar eləyir. Bunu həmin o efir aparıcıları eləyir. Xatirə xanım bir psixologiya dərsi keçdi. Uşaq psixologiyası, valideyn psixologiyası. Və nəhayət Xatirə xanım möhtəşəm bir ifadə işlətdi, amma cavabını vermədi. Dedi ki, mənim anam hər kəsə kim olduğunu göstərmək şansı verdi. Xatirə xanım, icazənizlə bir əlavə edeyim. Onlar da o şansdan istifadə elədilər və göstərdilər. Mən xanım bacı ilə bağlı buradan bir müraciət eləmək istəyirəm. Tibb İnstitutunun tələbəsiydim. Akademik Pavlov adına 1-ci Leningrad Tibb İnstitutunun və bizim bir müəllimimiz var idi. Psixiatriyadan bizə dərs deyirdi. Gənc profesör idi. 36 ya 37 yaşı var idi. Çox təvəzzökar, çox ağıllı, çox dərin bir insan idi. Və bir gün biz bildik ki, həmin insan Sovet İttifaqından yeganə psixiatr həkim alimdir ki, o beynəlxalq psixiatrlar cəmiyyətindən xaric olunmuyordu. Yeganə şəxs. Bilirsiniz niyə? Çünki beynəlxalq simpoziumların birində o etiraf eləmişdi ki, Sovet İttifaqında psixiatriya fərqli siyasi düşüncəyə malik olan insanlara qarşı istifadə olunur. Və Sovet İttifaqının psixiatrlarının, beynəlxalq psixiatrlar cəmiyyətindən xaric olmasının lehinə hətta Bolqaristan psixiatrları, o zaman Bolqaristan SSR-də zarafatla onun 16-cı respublik adlandırdılar. Lehinə səs vermişdilər. Ayıbdır. Andropov praktikasına, Brejnev praktikasına qayıtmayın. Düzdür, sizin hələ o praktikaya da çatmağa ağlınız, zəkanız, intellektiniz, təcrübəniz, düşüncəniz çatmır. Amma siz onu ən əcaib şəkildə icra edirsiniz. Xanım bacını qaytarın evinə. Onun əlindən aldıqlarınızın hamısını qaytarın. Mən Xatirə xanımın təkcə bu müraciətinə görə onun çıxışından başlamaq istəmədim. Qurban bəy bunu dəfələrlə etiraf edib, vurğuluyub, deyib, diqqətinizə çatdırıb, əzizən vətənlərim. Xatirə xanım bir vətənpərvər qızımızdır. Xatirə xanım tərtər qətliamınla bağlı yazıları, verilişləri, müsahibələri ən çox paylaşan bir neçə nəfərdən biridir. Bu, onun vətənpərvərliyindən, humanistliyindən, ölkəsinə, xalqına, millətinə, sevgisindən xəbər verir. Mən bir daha Xatirə xanım. Məsuliyyət hissindən, üzr istəyirəm. Bəli, məsuliyyət hissindən, şübhəsiz. Vətəndaş mövqeyindən dediyim kimi irəli gəlir bu. Mən bir daha Xatirə xanıma təşəkkür edirəm və bildirirəm ki, mən də bu mübarizədə varam. Xanım bacının öz ailəsinə qaytarılması uğrunda mübarizədə və bütün şüurlu, bütün vicdan insanları da buna çağırıram. Yetər. Bu gedişlə sabah
Alman həbs düşərgələri də öz yolunu tapacaq, yerini tapacaq Azərbaycanda. Mən faşist Almanyasını nəzərdə tutuyorum.